Sumqayıt şəhərində su sayğacları oğurluqlarının qarşısının alınması istiqamətində polis əməkdaşları tərəfindən əməliyyat tədbiri həyata keçirilib. Sumqayıt şəhər polis idarəsi və 1-ci polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat tədbiri nəticəsində şəhər ərazisində binaların girişlərində quraşdırılan su sayğaclarını oğurlamaqda şübhəli bilinən əvvəllər məhkum olmuş Mehman Şərifov və Anar Kişiyev saxlanılıblar. Onların ətrafında aparılan tədbirlərlə bu şəxslərin şəhər ərazisində 20-dən artıq mənzilin su sayğacını oğurladıqları müəyyən edilib. Mehman Şərifov və Anar Kişiyev ifadələrində oğurladıqları sayğacları şəhər ərazisində metal qəbulu məntəqələrindən birinə satdıqlarını bildiriblər. Oğurlanan sayğacların bir qismi saxlanılan şəxslərdən aşkar olunaraq maddi sübut kimi götürülüb. Su sayğacı götürdüm, apardı 5 manatdan satdıq. Bu işdə bir yerdə olmuşuq Mehman deyilən şəxslə. Qeyd edilən faktlarla bağlı Sumqayıt Şəhər Polis İdarəsinin istintak şöbəsində zəruri istintak hərəkətləri eləcə də əməliyyat axtarış tədbirləri davam etdirilir. Dəstə üzvlərinin digər analoji cinayət etdikləri də istisna olunmur. Bununla yanaşı Daxili İşlər Nazirliyi əlvan metalların qəbulunu həyata keçirən məntəqə sahiblərinə müraciət edərək bildirir ki, öz fəaliyyətlərini müvafiq qanunvericiliyə uyğun şəkildə qursunlar.